Salam, hoş gördük her birinizi. Bugünlerimin çok güzel, çok lezzetli gül mantısı hazırlayacağım. Hazırlamaya geçmeden önce kanalıma desteği için abone olup beğenmeyi ve videolarımı sonradan izleyip yakınlarınızla paylaşmayı unutmayın. İndi ise kesik hazırlanmasına. Hazırlamaq üçün bir ədəd çuğunduru rəndələyirəm. Çuğunduru rəndələyib bitirdim. Üzərinə yarım stəkan soyuq su əlavə edib qarışdırıram. Qarışdırdıqdan sonra çuğundurun suyunu süzəcəm. Çuğundurun suyunu yaxşı süzüb bitirdim. İndi isə xəmiri yoğurmağa başlayıram. Xəmir üçün stəkan yarım un əlavə edirəm. Xəmir yoğuracağım qabın içərisinə və bir çay qaşığı duz və bir ədəd yumurtanın yarı hissəsini əlavə edirəm. Yarısını digər xəmir üçün istifadə edəcəm. Yumurtanın yarısını əlavə etdikdən sonra çuğundurun suyu ilə də xəmiri yoğurmağa başlayıram. Çuğundurun suyunu da unun üzerine ilave ettikten sonra kaşıkla biraz karıştırıp daha sonra ise elimle hamiri yoğurmaya başlayacağım. Qırmızı xəmiri yoğurub bitirdikdən sonra bir paketin içərisinə yerləşdirib 10 dəqiqə dinləndirəcəm. Bu müddət ərzində ağ olan xəmiri yoğurmağa başlayıram. Ağ olan xəmir üçün stəkan yarım un əlavə edirəm. Xəmir yoğuracağım qabın içərisinə və bir çay qaşığı duz. Yumurtanın yarı hissəsində əlavə edib, üzərinə yarım stəkan da ılıq su əlavə edib xəmiri yoğurmağa başlayıram. Ağ xəmiri də yoğurduqdan sonra bir paketə yerləşdirib 10 dəqiqə dinləndirəcəm. Bu müddət ərzində içlik hazırlayıram. İçlik üçün 200 qram toyuq ətindən istifadə etdim. Siz istəsəz mal ətindən istifadə edə bilərsiniz. 1 ədəd ət maşından çəkilmiş kartof, 2 ədəd ət maşından çəkilmiş soğanı əlavə edib üzərinə 1 çay qaşığı duz, 1 çay qaşığı qırmızı şirin toz biber, yarım çay qaşığı istiot və 1 çay qaşığı qədər də sarı kök əlavə edib üzərinə 1 bağlamalı keşnişi xırda doğrayıb əlavə etdikdən sonra qarışdırıram yaxşı. Artıq içlik hazırdır. İçliki bir kənarda gözlədib ağ xəmiri əlimlə rulon şəklinə gətirərək uzun sofala sallam və qırmızı xəmiri də ağ xəmirin ölçüsü qədər yayıram uzun sov şəkildə. Xəmiri yayarkən undan istifadə etmək lazımdır ki, rahat şəkildə yaya biləş deyə. Qırmızı xəmiri yaydıqdan sonra ağ xəmiri qırmızı xəmirin üzərinə yerləşdirib üzərinə bağlayıram qırmızı xəmirlə hər tərəfini. Qırmızı xəmirin kənar hissələrini yaxşı bərkitdikdən sonra rulon şəklində nazik hala gətirəcəm. Xəmiri nazikləşdirdikdən sonra bıçaqla kiçik ölçülü dilimlərə bölürəm. Xəmiri dilimlərə böldükdən sonra əlimlə yuvarlaq hala sallam.
Xəmirlərin hamısını yuvarlaq hala getirdim. İndi isə yaymaya başlayıram. Yayarkən ondan istifadə edirəm ki, rahat şəkildə yaya bilim deyə. Xəmirləri çox böyük ölçüdə yaymayacağam. Çox nazik olmalıdır. Qalın olmamalıdır yaydığım xəmir. Kənarının əyri hissələrini kəsərək çıxarıram. Xəmiri çox nazik yaymaq lazımdır. Gördüyünüz bu nazikliyi dolmalıdır xəmir. Xəmirlərimin hamısını yayıb bitirdim. İndi isə 4 ədəd yaydığım xəmiri üst-üstə bu qaydada yerləşdirərək xəmirləri üst-üstə yerləşdirdiyim yeri möhkəm bərkidirəm. Hazırladığım içlikdən 1 yemək qaşığı hər tərəfinə yaymağa başlayıram uzun soyuq qaydada. Xəmirin orta hissəsində uzun sov şəkildə içlik yerləşdirdikdən sonra xəmirin kənar hissəsini üzərinə doğru qatlayıram. Üzərinə doğru qatladıqdan sonra kənar hissələrini bərk edirəm əlimlə və burmağa başlayıram kənarından tutaraq. Gördüyünüz bu qaydada burmağa başlayacağım. Xəmiri gül formasına gətirirəm. Gördüyünüz kimi eyni ilə xəmir qızıl gülə bənzədi və bütün xəmirləri eyni ilə bu qaydada davam edirəm. Və mən bütün xəmirlərimi büküb bitirdim. Xəmirləri bişməyə qoymadan öncə alt hissəsini bitki yağına batıracağam. Xəmirlərin altını yağladıqdan sonra qaynayan suyun buxarında aşüzən üzərinə qoyub bişirirəm. Və budur, mənim gül mantım artıq hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Görünüşü ilə hər kəsi heyran edəcək bir yeməkdir. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub, zil butonunu aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.